Bunlar hamısı Nizaminin, yani bizim bilirsən də qədim Azərbaycanımızın ən qədim alətlərindən biridir. Yəni Əbu Nəsir Fərəbi, Oğuz Türkoğlu, o icad edib 9-cu əsrdə. Buna tarımıza Balabəy müəllim, Balabəy Balabəyev bütün bizim alətləri şərəflə bəzəyir. Ən gözəl belə deyək də işlərindən biridir. Bax, görsən, tarım üzərində Nizaminin xəmsəsindən elə deyil, miniatür rəsmlər var. Baxın, bax. Bunlar hamısı çanağın üzərində, həm bu tərəfində, həm o tərəfində. Baxın, burada da. Burada Qızıldan da babamızın rəsmini verib. Çok güzel görünüyor. Teşekkür ederim. Değmez qardaş. Çok sağ olun. Siz de çok sağ olun ki gelirsiniz, ışıqlandırırsınız, veriliş hazır verirsiniz. Hara üçün? Harda gedəcəksiniz? Sən verilişlər. YouTube'dan getmeyecek. YouTube verilişi. Çok güzel. Uğurlar arzu. Çok sağ olun. Teşekkürler. Var. Gördüğünüz gibi halçın çok güzeldi. İpek halçın. Hoş gelmişsiniz. Bir alqış eşidək də. Hoş gelmişsiniz. Siz Azərbaycan mədəniyyətinin zəngin irsini yaşadan, Qarabağın unudulmaz ruhunu özündə birləşdirən Qarabağ Mədəniyyət Xəritəsi, hər rayonun öz səsi festivalından salamlayırıq. Bir daha hoş gelmişsiniz. Bugün burada Qarabağın hər rayonunun özünə məxsus musiqisi, sənəti, mətbəxi və milli dəyərləri bir səhnədə görüşür. Festival çərçivəsində sizi rəngarəng konsert proqramı, milli mətbəx nümunələri, ənənəvi sənətkarlıq sərgiləri və müxtəlif mədəni təqdimatlar gözləyir. Qarabağın hər səsi bir tarixdir, hər nəğməsi bir xatirə, hər sənət nümunəsi isə milli kimliyimizin ayrılmaz parçasıdır. Bu gözəl mədəniyyət bayramında bizimlə birlikdə olduğunuz üçün hər birinizə təşəkkür edirik. Əminik ki, unudulmaz anlar yaşayacaqsınız. Razısınız? Güzel bir Azərbaycan bax bizə bəxş oldu. Ruhumuzun tahtı, medeniyetimizin tacı. Şuşa balasına bakın da her Azerbaycanlının yüreği fərqli döyünür. İsa qulağının buz kimi suyu, Vakif məxbərəsinin əzəməti, Natavanın o evi, Üzeyir Hacıbəyin ocağı, Cıdır düzündən əsən rüzgar, xanım bəy
sesidir, şehitlerin pıçıltısıdır. Yuxarı gövhər ağa, məscidindən ucalan müqəddəs səs. Şehrin artık azad olduğunun âli nidasıdır. Bu yol haq yoludur, bu yol şərəfli yoldur. Bu sevgi ürəkdə sönməz alovlu bir oddur. Bütün dünya bilsin bu torpaq bizə candır. Qarabağ, Karabağ, Qarabağ Azərbaycandır. bizlik yoldur. Bu sevgi ürəkdə sönməz alovlu bir oddur. Bütün dünya bilsin bu torpaq bizə candır. Qarabağ Azərbaycandır. Laçın, Həkəri çayının laylasıyla böyüyen, sıldırım kayaların koynunda gizlenen güzel yurdum. Sen bizim namus kalamız, geçilmez serhedimiz idin. Şelaleler kaya parçalayan güveyle dağların sinesinden süzülür. Koç heykelleri ecdatlarımızın Daşya daşıdır. indi yamaçlarında yeniden hayat çiçeği açır. Ocaklar yeniden qalanıb, milli mətbəximizin ətri dağ havasına qarışır. Samovarın közünde demlenen çayın buharı. Ana ellerinin hərarəti bu torpağın bize verdiği şirin müjdedir. Kəlbəcər göylere toxunan zirvelerin taşından şəfa süzülen yurdum. İndi Kəlbəcərin havası da suyu da azaddır. Ter çayı gürurla çağlayır, sanki gelişimizi bayram edir. Sıldırım kayalar arasından şövle süzülen şelaleler hem coşkun hem de şefa verendir. O qədim tuneller zamanın qatlarını yarıp geçen körpüdür. Bizi keçmişin acısından geleceğin nuruna daşıyır. Yerden fışkıran o isti su torpağın kalbinden gelen bir şefa nebzidir. Yanarsın yaralara, sinemde yanar. Canım, gel canım, gel canım. Haydi baba, gel canım. Haydi baba, gel canım. Eşimde yandım, yandım. Ateş. Sana verdi, sana verdi. Senin şükreylesin. Atılan ellerimiz bize rahmet eylesin. Adımız günlerimiz. Amin, amin. İlahi.
İzlədiyiniz üçün çox təşəkkür edirəm. Belə videolar gəlməsi üçün like atmağı və abunə olmağı. Çox sağ olun, mənim dəstək olduğunuz üçün. Sonraki videolarda görüşürüz. Sağ olun.